Ağcabədi rayonunun Boyat kəndində dəm qazından zəhərlənən 2 az yaşlıdan biri ölüb, digərinin vəziyyəti ağırdır. RTV reporda istinadən xəbər verir ki, Boyat kənd sakinləri Emil Eminoğlu Hümbətov və Filiz Emin qızı Hümbətova dəm qazından zəhərləniblər. Məlumata əsasən zəhərlənmə nəticəsində Emil Hümbətov ölüb. Filiz Hümbətova isə Ağcabədi rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hazırda vəziyyətinin ağır olduğu bildirilir. Hadisə ilə bağlı araşdırma aparılır.